Məktəb həyəti yavaş-yavaş yarı yuxulu birincilər, qayğılı valideynlər və müəllimlərlə dolmağa başlayır. Güllü çiçəkli, əllərində Azərbaycan bayrağı olan birincilər valideynlərinin müşayiəti ilə məktəbə tələsirlər. Və budur, ilk zəng çalındı. Tədris ilini elə birincilərin özləri açıq elan etdilər. Bugündən etibarən paytaxtın bütün məktəbləri öz fəaliyyətinə başlayıb. Yeni dərsinin başlamasına ən çox sevinənlər isə birincilər, onların valideynləri və müəllimələrdir. Bugün onların ilk dərs günü həyata addımlarını atdıqları ilk gündür. Bugün məktəbə ilk gündür ki, gəlirsiniz. Sizə müvəffəqiyyətlər arzulayıram. Həmişə belə gözəl olun. Həmişə belə təravətli olun. Nizami rayon 12 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Südabə Mehdiyeva elə bu gün də çox həyəcanlıdır. 7-ci, 8-ci, 1-ci sinifimdir mənim. Bu isə axırıncı sinifimdir. Bununla qurtarıram. Bu axırıncı, 1-ci sinifimdir. Neçə ildir işləməyimlə asılı olmayaraq ilk gün həmişə adam həyəcanlı olur, həyəcanlı oluram. İlk dərs günündə şagirdlərinizə nə arzu edirsiniz? Yaxşı oxumağı, dərsə həmişə hazırlıqlı gəlməyi, dərsdən qalmamağı, xəstələnməməyi arzulayıram. Parta arxasında əyləşən birincilər müəllimlərini heç vaxt incitməyəcəklərinə və dərslərini çox yaxşı oxuyacaqlarına da söz verdilər. Müəllimdən öyrəndik oxumağı, yazmağı, qəlbimizin səsinə hər an qulaq asmağı. O yeni həyat verir, hər kəlməyə, hər sözə yerin göyün sirrini odur öyrədən bizə. Böyüyəndə nə olmaq istəyirsən? Müəllimə. Hərflərin yuvası, əlifba, ay əlifba, şirin ana laylası, əlifba, ay əlifba. Müəllimiyə söz verirəm ki, ona əsəbləşdirməyəcəm. Qeyd edək ki, 2019-2020-ci tədris ilində Respublikanın mütəhsil müəssisələrində ümumilikdə 1.525.016 şagird təhsil alacaq.